Kim Bakının Sintrakasp diqtatorusunun SSR Meşevik Daşna hökumətinin silahlı qüvvələrindən azad edilməsinin 92-ci ili tamam oldu. Bu münasibətlə Müsavat Partiyası və Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəhbərləri, nümayəndələri Bakıda Qafqaz İslam Ordusunun şəhid əsgərlərinin xatirəsinə qaldırılmış abidəni ziyarət ediblər qeyd edək ki 15 sentyabr 1918-ci ildə Türkiyənin Qafqaz İslam Ordusunun qüvvələri Bakının SSR və Menşevik və Daşnaqüstün Erməni Milli Partiyasının dəstələrini azad ediblər. Sonuncular həmin ilin mart-april aylarında Xalq Komunası dəstələri ilə birlikdə Bakıda və Azərbaycanın bir sıra əyalətlərinin Azərbaycanlı əhalisi arasında kütləvi qətillər və soyqırım törədiblər. Türkiyə ordusunun gəlişi ilə Azərbaycanlı əhalinin təhlükəsizliyi bərpa edildi. Hətta bu gün müstəqilliyimizi bərpa edəndə Azərbaycanın hansı vəziyyətdə olacağı sual altında qalacaqdı. Ona görə də bu qəhrəmanlığın, bu addımın önəmi, qiyməti həddən artıq yüksəkdir. Bakının azad edilməsi 28 may 1918-ci ildə elan edilmiş Azərbaycan Xalq Cümhuriyyəti hökumətinin Gəncədən paytaxta köçməyə imkan verdi. 1918-ci ilin sentyabr hadisələri Azərbaycan tarixində əlamətdar tarixə çevrildi. 1991-ci ildə ölkənin müstəqilliyi bərpa edildikdən sonra Bakının Dağlıq hissəsindəki Şəhidlər xiyabanında 18-ci ildə türk hərbçilərinin dəfn edildiyi yerdə onların xatirəsinə abidə ocaldırıldı. Azərbaycan iqtisayyatının və siyasi partiyaların nümayəndələri hər Türk hərbiçiləri hər adətsinin önünə qürur qoyur. Onu başqa dövlətlərlə olan münasibətlərlə müqayisə etsəm. Kim başqa Azərbaycan üçün gəlib canından keçib? Azərbaycanın torpaqlarını işğal etmək üçün canından keçənlər olub bizim əlimizdən almaq üçün. Amma bu torpaqları bizə qaytarmaq üçün bu türk əskər və zabitlərindən başqa kimsə varmı ki, canından keçsin, şəhid olsun? Bu torpavları bize qaytarsın. yok.